Qaz sayğacına görə vəsait istənilsə texniki şərti tələb edin. Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook sosial şəbəkəsindəki hesabına canlı yayım edərək bunu deyib. O, vətəndaşları narahat edən bəzi məsələlərə toxunub. İyul ayın 1-də bu MTK, belə deyək, kooperativ mənzil xidmətləri, MTK dediyimiz xidmətlər, yəni yeni binaların tikilişi zamanı, bilirsiniz, orada hüquqi şəxslər idi. Bizə sayğacın müraciətlə bağlı hüquqi şəxslər müraciət edildi. Biz də qanunvericiliklə hüquqi şəxslərə sayğacı biz ancaq ödənişlə təmin edirdik. O da çox böyük summa deyirdi, yəni belə deyək də, mexaniki sayğaclar üzrə ümumi 70-90 manat arasında bir məbləğ idi. Ancaq buna baxmayaraq bəzi, bilirsiniz ki, MTK rəhbərləri bundan müxtəlif cür istifadə edirdilər və vətəndaşlardan qaz sayğacı pulu adın mövzusu ilə daha yüksək 10 dəfələrlə 15 dəfə artıq əlavə məbləğ alırdılar ki, və bu mövzuda belə formalaşırdı ki, biz qazı, sayğacı belə deyək də, ödənişlə alırdıq və buna da bu qədər vəsait veririk. Yəni, artıq iyul ayın 1-dən həmin biz verdiyimiz yeni texniki şərtlərdə konkret qeyd olunacaq ki, həmin sayğaclar ödənişsizdir MTK-yə. Ona görə də, əgər iyul ayın 1-dən sonra belə deyək, o verilən texniki şərtlərdə siz qeyd olunacaq, ona görə siz mütləqdir MTK rəhbərlərindən qaz sayğacı ilə bağlı hər hansı bir ödəniş sizdən istədikdə siz məcbur edin ki, sizin yəni bölgünüzdür, çünki orada sizin pay bölgünüz var MTK-larda, hər bir MTK-da mənzil alan vətəndaşın özünün pay bölgüsü var. Ona görə istənilən sənədə o baxış keçirə bilər və onu tələb edə bilər. Və həmin sənədləri tələb edin ki, biz konkret Azərqaz İstehsalat Birliyi tərəfindən verilən texniki şərtlərdə konkret sayğac ödənişsiz verilir cümləsi yazılacaq. Yəni bu məsələləri bir daha mən təkrarən demək istəyirəm ki, burada yəni bizim vətəndaşlarımız digər insanlar tərəfindən aldadılmasın. İyul ayının 1-dən Azərqaz İstehsalat Birliyi tərəfindən yeni tikililərə, yəni bu MTK adlanan bu təşkilatlara verilən sayğacda ödənişsiz veriləcək. Bu ödənişsiz sözü də konkret Azərqaz İstehsalat Birliyi tərəfindən verilən texniki şərtdə qeyd olunacaq. Ona görə hər biriniz bu məsələdə öz haqqınızı tələb edin. Yəni artıq qaz sayğacı üçün ödəniş tələb etdim. Bu mövzunu biz son qoyuldu və bu antinsar xidməti tərəfindən də bu müzakirələr aparıldı və onlar tərəfindən də bilirsiniz ki, İsmailə məlumat verilmişdir.